verilişin sponsorları, Sosna İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti və Yovşan Klinikası. Bravo, bravo. Kamertan ansamblı bugün Kanal S-dədirsə. Demək ki, bu saatda bizi görürsünüzsə, mən Mikayıl Güləddinoğlu söyləyəcəm ki, Kanal S-in günorta şovusu. 5 gün Mikayıllaya baxırsınız, ekrana balaca da yaxın əyləşin. Çünki bugün də çox maraqlı olacaq. Zaten həftə içi 5 gün maraqlı qonaqlarımızla bərabər sizləri salamlayırıq. Elə bugün də digər maraqlı qonaqlarımız var ki, onların zaten anonslardan bilirsiniz, sosial şəbəkə üzərindən paylaşımlar da olub, gün boyu dünəndən bugünə efirdə də yayımlanan anonslardan bilirsiniz ki, artıq kimlər var, bilməyənlər varsa söylədiyim kimi ekrana balaca da yaxın əyləşsinlər və Kamertan ansamblı eyni zamanda, düzdür, Xalid iştirak eləyə bilməsə də üzrü səbəblərdən, amma kollektiv buradadır, eyni zamanda iki dəyərli musiqisi dostumuz da bura təşrif buyurublar. Təbii ki, bir qonağımız var ki, o qonağımızın müşahiyyəti üçün. Ümumiyyətlə, bugün Kamertinlə bərabər, belə deyək də, müşahiyyətə hər biriniz qoşulmağınızı arzulayıram. Bir qonağımız var ki, indi bilmirəm yükü nədir, amma deyirlər ki, Gəncədən gəlirəm, indi onun yükü nədir. Sadəcə olaraq onun yükü bugün mahnılar ola bilər ki, söylə, belə deyək də, dünəndən bir çox belə bilmirəm ona nə deyirlər, Instagramda etiket deyirlər falandı nədir. Baxıram ki, Gəncədən nə qədər onu izləyənlər var, nə qədər dəstəkləyənlər var. Gəncənin xalq artistiymiş, xəbərimiz yox imiş. Və bugün də dəvət etmişik, Ləman gəlsin bir gözəl müşahiyyətlə. Ləman Əliyeva, xoş gəlin, səfa gətirin. Thank you.
Kamertanın səni qarşılamağına bax, hoş gəlmisən. Çox sağ olun, minnətdaram. Xoş oldu sizləri görmək. Təşəkkür edirəm ansamblımıza, salamlayıram. Efir vasitəsilə bütün tamaşaçıları salamlayıram. Gəncəmə də salam söyləyirəm. Hə, burdan Gəncəyə də salamlar. Dünən gəlmisən, yoxsa bu gün elə birbaşa gəlsən Gəncədə? Dünən gəlmisən. Dünəndən bu günə hazırlıq gedir. Bəli, bəli, bəli. Buranda çox rahat tapmısınız. Çünki kanal çox rahat bir ünvandadır. Hər şey yaxşıdır mənə elə gəlir. Bəli, əla, super. Hər şey yaxşıdır. Toylar da yaxşıdır. Yaxşıdır. Yox, yaxşıdır, əladır. Yəni indi bilmirəm niyə gizlədirsən. Belə deyə o ruslar demişə kalendarını toylarım var imiş. Çox deməkdə gözə gələrik. Gözdən qorxursan. Olur da. Qorxma, elə şeydən qorxma. Və belə deyək də mən istəyirəm bu məqamda bizim dəyərli sponsorlarımız var. Sponsorlar haqqında məlumat verim. Digər qonaqlarımızı da dəvət edək. Daha sonra bir-birinə gözəl ifaları dinləyəcəyik. Verişimizin xüsusi sponsoru Sasna şirkətidir ki, Azərbaycanın yerli brendidir. Sasna laminat, parket, MDF, fanera, pol tahtası istehsalı ilə məşğuldur. Həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə həm topdan, həm də pərakəndə satış edir. Keyfiyyətə də söz ola bilməz. 055 244 31 64 070 353 53 27 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Digər bir sponsorumuz Yovşan Klinikasıdır ki, Yovşan Klinikasında hər dəfə yenilik olur və bugün də söyləyim ki, Yovşan Klinikasında müasir tibbi avadanlıqlar var. Eyni zamanda həmin müasir tibbi avadanlıqlardan yetərincə məlumatda olan peşəkar həkimlər var ki, sizin xidmətinizdədir. Eyni zamanda Rəşad Xamedovun görüntülərini görəcəyik ki, Rəşad Xamedov sizlərə xidmət üçün gözləyir, olmasın dərdazar, amma yeni üsulla bütün mədə bağırsağa zondla görmək mümkündür. Odur ki, Rəşad Xamedovdan bəhrələnin, Rəşad Xamedov da Yovşan Klinikasında çalışır, dəyərli gastroenteroloq. 055 558 08 09 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Başda tanınmış terapiya Xoşbaxt xanım Ağayeva olmaqla bütün tibbi personalı salamlayırıq. Yovşan sağlam yaşam söyləyirik və davam edirik. Mən istəyirəm bir ifa ilə davam edək. Daha sonra digər qonaqlarımızı dəvət edəcəyik ki, Ləman ilk dəfədir gəlir. Bura mənim evimdir. Odur ki, evimə xoş gəlmisən. Təşəkkür edirəm. İlk olaraq səndən bir ifanı eşidək. Bəli. Daha sonra davam edəcəyik. Gözəl bir ifa gələcək. Sustum. Nə dadı? Sustum. Yox, susma da ifa elə. Bəli, bəli. Susma. Çox sağ olun. İfa, minnətdarım. İfa. Sevgimizi koruyak gel, gel ne olur.
Teşekkürler. Yeni mahnıda yoksa bunu ifa eləmişsən sən? İfa eləmişəm. Efirlərdə ifa eləmişdin yoxsa? Bir dəfə. Bir dəfə ifa eləmişsən amma çoxdan olub deyəsən. Əlbəttə, çoxdan olub. Laf çoxdan. Bu mahnının sözləri Nihat Çapbara məxsusdur. Aranjuman isə Rubail Əzimova. Rubailə aiddir. Bəli, bəli, bəli. Salamlayıram buradan Rubailədən. İnşallah Rubail qonağımız olub bir daha yenə qonağımız olacaq. Vaxtımızı söyləyin, nə qədər vaxtımız var? Varsa mən bir daha üzr istəyirəm. Söyləyəcəm telefon nömrələrini. Daha sonra qısa reklam fasiləmiz olacaq. Bizimlə canlı bağlantı yaratmaq üçün 012 562 21 23 nömrəsi aktivdir. Eyni zamanda öz SMS-lərinizi yaza bilərsiniz. 050 291 42 42 telefon nömrəsinə. Və bu arada mən istəyirəm bir təşəkkürlərim də var. Sulduz İmanlıya dərin təşəkkürlərimi bildirmək istəyirəm ki, ulduzların seçimidir. Sulduz İmanlı saç düzümünə görə ulduzlar ünvanlanırlar məhz Sulduz İmanlıya. Odur ki, Sulduz İmanlının çalışdığı studiya Platin Studiyadır. Platin Studiyada çox rahat bir ünvanda yerləşir. Azadlıq metro stansiyasının yanında, tenis akademiyasının yaxınlığında. Bəli, və artıq mənə deyirlər ki, SMS-lər var. Bir neçə SMS-i də səsləndirəcəyik. Daha sonra davam edəcəyik. Yazılar, salam, necəsiz, mən Elcan, atamın ad günüdür. Təbrik etməyinizi xahiş edirəm, Mikail müəllim. Atamın adı Eyvazdır. Çox xahiş edirəm, hələ bir ata şeiri də istəyirlər. Bugün şeir deyənimiz olacaq deyə rica eləyərik. Şeir də söyləyərlər. Eyni zamanda bizi Cəllabaddan izləyirlər. Azad salamlayır. Hər vaxtınız xeyir olsun söyləyir. Azad bir şəkildə yollayıb elə efirimizdən. Var olun, Ləmanın ifa etdiyi vaxtın bir şəkilini yollayıb. Var olsunlar, yəni söyləmək istəyirlər ki, tamaşa edirlər. Azərbaycanımızın hər tərəfi bizə doğmadır, əzizdir. Və bu məqamda, söylədiyim kimi, qısa reklam fasiləmiz var. Reklamlardan dərhal sonra buradayıq. Təşəkkürlər və təşəkkürlər həm sizə, həm də studiyamızda olan divan kreslonu bizə təqdim etdiyi üçün Buta Sofa Divan Kreslo Fabrikinə dərin təşəkkürlərimi bildirmək istəyirəm. Hər növ divan kreslo satışı da var, sifarişi də var ki, 077, eləcə də 070, 717, 11-19 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Bizim Elşən də artıq çaylarımızı, qəhvələri gətirdi ki, maşallah, digər qonaqlarımız gəlib çıxmayıb, amma belə deyək də canlı yayımdır. Anonslar da paylaşılıb, amma anonsların paylaşımına baxmayaraq, bu qonaqlar yəqin səhv görürlər saatı, yoxsa bilmirəm. Tıxac yoxdur şəhərdə, mən özüm götürün, siz də qəhvə istəmsiniz deyəsən, yoxsa? Yorğun çox. Çay istəmsən? Yox, yox. Hə, də yəni çayımız da var da, istəsən çayımız da var. Və nə işarə edirsiniz orada? Nə? Gəliblərmi qonaqlar? Yox, gəlmiblər. Sağ olsunlar, var olsunlar. Canlı yayıma, belə deyək də, saatı hansı saatda görürlər bilmirəm. Amma saat artıq birə qalır bizim efirimiz.
dünəndən paylaşım olub. Ləman, ilk dəfə deyil də sən efirə gəlirsən. Neçənci dəfədə efirdəsən? Gəncədə efirlərə çıxmışam. Gəncə televiziyasında. Bəli, bəli. Biz çox Yevlaqda da olub. Burada Sayqa xanımın da verişində olmuşam. Kanal S-də? Bəli, bəli. Sayqanın verişində olmuşsan? Bəli, bəli, bəli. Digər televiziyalarda, inşallah, yəni bundan sonra. İnşallah. İnşallah. Ümumiyyətlə, mahnılarını neçə ildir ümumiyyətlə, bax, belə deyək də, artıq səhnəyə gəlişim var. Toyları demirəm, toylarda zaten bilinir ki, illərdə toylardasan. Amma səhnəyə gəlişin, mahnıları kimdən məsləhətləşirsən ki, hansı mahnılar, hansı janrda ifa eləsəm tutar? Əslində, mən köməkçimlə hər zaman məsləhətləşirik ki, İstəmirik ki, necə deyim, gündəlik musiqilər olsun, mahnılar olsun. Ən azından 1-2 il, 3 il sonra, necə ki, sustum ifamı 2-3 il sonra ifa edirəmsə, istərdim ki, bax, elə mahnılar çıxarım. Bayağı yox da, belə deyim sizə. İndi biraz... Ya, indi biraz nə? İndi biraz, nə bilim, sevmirəm indiki mahnıları. Yəni, kimin çox... ifası? İndiki mahnılar, məsələn... Çox ifasılar var ki, onların... Mən burada ad çəkməyim, deyəcəklər, ilk dəfə efirə çıxır, başlayıb qalma-qalşı, istəmərəm, heç birin xətrinə dəymərəm, hərənin öz musiqi zövqü var. İnşallah ki, ilərləyən zamanlarda da yenə sizin efirinizə dəvət edərsiniz, gələrik, başqa mahnılar dinləyərsiniz məndən. İnşallah, inşallah. Növbəti bir mahnını sən dinləyək, daha sonra mənim yaradıcılıq. Gecəmə başlayarıq, şeirlər söyləyərik. İnşallah, gözəl bir mahnı gəlir, yarımsan. Mənim dəyərli dostum Rabil Hacızadə sözü musiqisini o yazıb. İnşallah, bəyənərsiniz. Buyur, əzim. Təşəkkür edirəm. Anladım ki her şeyin yalan. Söyledim ki biz tamam ayrı.
Ləman, təşəkkürlər. Bu da növbəti bir mahnın. Təşəkkür edirəm. Əyləş və bir mahnı ilə də bizim dəyərli qonaqlarımızdan salamlayacaq tamaşa. Vaxtımız var da, elədimi? Nə qədər vaxtımız var? Vaxtımız varsa, elə anonslardan zaten bəllidir və bu gün də elə öz mahnılarından biri ilə gələcək. Türkan Vəlizadə mahnısı ilə buyursun. Ən bir vəfat yarım, nə arzu etməmişə, olmadı qaldı yarım. Ümidsiz insanam mən, o gedən gündən, e çarə var dərdim. Vəlizadə Türkan, əyləş, əyləş. Daha sonra sizin gəldiyi mikrofonla danış. Yox, onu yox. Görsən, bilmirsən. İlk dəfədir gəlmirsən. Aha. Necə elədin onu? Necə elədin, nə elədin? Yəni, bilmədin, nə elədin? Necə göstərdin onu? Yox, yox, yox. Orada axır vaxtlar mikrofon başqa cür tutulurlar, qurban olur. Yox, bildi, nə elədin? Yox, nə elədin? Yox, indi nə elədin? Belə, nə elədin? Nə demək idi o? Elə bir də onu. Nə idi? Yox, elə bir də onu. Necə nəysə? Dedim nəysə, dəyəm. Nədir belə? Yox, növbə elə bizim. Ayşəbə, onu deyirdim. Türkan, xoş gəlmişsən. Çox sağ olun. Mikrofon. Aynə, yaxşı. Xoş gördüyü, salamlayıram hər kəsi. İlk öncə, Mikail, səni dəyərli dostum, dəyərli insan, Ləman xanımım və dəyərli musiqiçilərimizi və tamaşaçılarımızı xoş gördük sizləri. Bu mahnın da, belə deyək də... Əslində, bu mahnım neçə ilin mahnısıdır. Bilirəm, elə onu deyirdim. Hər dəqiqə oxumuruq, amma dedim, bugün bu mahnını ifa eləyək. Sevənləri də çoxdur bu mahnının. Sevənləri də çoxdur, amma çoxdan da səslənmirdi. Çoxdan da səslənmirdi. Bir vəfa dünyadır, insanlar bir vəfadır, pula mala qaçan insanlar var.
Amma sən mənim elə bir dostlarımdansan ki, nə pula baxmırsan, ən əsası dostluğa fikir verirsən. Və mən onlara çox diqqət edirəm. Kimlərinsə elədikləri də yaddaşımda qalır və yaddaşımdan silinmir, çünki çox kinli insanım. Aha, yəni bunu mən həmkarlarıma aid eləmirəm, yəni bunu Türkan dedi. Aha, amma hər halda... Nə vaxtsa yeri gələndə, belə deyim, o heyfimi çıxıram. Amma bura Kanal SD, digər belə deyək də, televiziyaların aparıcıları ilə işimiz yoxdur. Amma bir şey də söyləyəcəm ki, Türkan Bərzadə hər dəfə gələndə, bu artıq ikinci dəfədir, mən digər verişlərimdə qonaq olub, amma bu ikinci dəfədir gəlir, hər dəfə də... Belə deyim, mən fikir vermişəm də gəlişində, eyni mahnılar istəmir ifa eləsin, fərqli-fərqli. Ayrı-ayrı mahnılar, repertuarımızda mahnılar çoxdur və fikirləşirəm ki, deyir, tamaşaçılar yəni eyni mahnını sevmirlər ki, ayrı-ayrı mahnılarım var repertuarımda. Zəngindir, ona görə mən də dedim, ifa eləyim ayrı-ayrı mahnılar. Həm də ki, bu verilişə xüsusi bir diqqətim var, bilmirəm niyə. Bəlkə aparıcısı sənsən ona görə. Mən sənin nəzərinə çatdırım ki, sən hansı kanalda olsan belə, mən o kanala sənə görə gələrəm. Sənin xatirinə gələrəm. Və bu arada Kanal S-in müdiriyyəti, direktoru Rəşad müəllimə çox böyük təşəkkür edirəm. Rəşad müəllim bizim çox dəyərlimizdir, çox dost canlıdır və hər zaman dostlarına diqqət edib. Mən çox təşəkkür edirəm sizə. Var olsun Kanal S rəhbərliyi söylüyürük və papurilərində var Türkan. İrəliyən dəqiqələrdə o papuriləri, nədir? Yo, bilirəm də, bilirəm. Oradan işarə edir ki, cavab ki, bəs oynamaq falan da olacaq. Amma o papurilər səslənməlidir. Amma bu məqamda istəyirəm ki, Türkan, SMS-lərə nəzər getirək. Artıq deyirlər, SMS-lər var. Bizdə bilirsən də bizim verişdə olmuşsan ki, bizə... Baxan tamaşaçılar var, yazılır, salam Mikail bəy, sizi salamlayıram. Tovuzun Dağ kəndi, Baqqallı kəndindən. Xoş günlər arzu edirik, sizə qonaqlarınızı salamlayırıq. Var olun, həmişə qonaqlarınıza güllər göndəririk, güllər göndəriblər. Çox sağ olun. Ankaradan salamlar, Ləman xanımı çox sevirik, Gəncəmizin ulduzu. Gələndə tapşırmışsan. Yox, vallaha. Ankaradan salamlar, Ləman xanımı çox sevirik, Gəncəmizin. Kimdir bu? Mikail, valla deyirəm, mən sənə bir şey deyim. İnan ki, Ləmanın tərifə ehtiyacı yoxdur. Çünki Ləman ilk öncə Gəncəlidir və biz uzaq qoxumuq. Və fikirləşirəm ki, Ləman bugün Gəncədə bütün toyları əl alıb, belə deyim. Və çox sevilir. Geyimi də çox gözəldir hər zamanki kimi. İfası da, özü də. İnşallah ki, tez bir zamanda daha çox efirlərdə olacaq. O da təbii ki, sənin kimi, mənim kimi dostların sayəsində. İnşallah, uğurlar. Zaten artıq iki mahnısını təqdim etdi və zövqlü mahnılardır. Mən fikir verirəm, yəni qulaq yoldaşı oldum, gördüm. Digər SMS-lərdən də səsləndirəcəyik, amma dediyim kimi, indi cavabı orada nə işarə eləsə də belə, o papuriləri eşidəcəyik, dinləmək istəyirik ki, hər vaxtınız xeyir olsun, Mingəçevirdə sizi salamlayırıq. Əfsanə xanımdır, xaiş edirəm mənim adımdan Türkana. Sevgi dolu sözlərimi çatdırın, biz onu çox sevirik. Hörmətlə, Əfsanə Mingəçevirdən yazıb. Təşəkkür edirəm, çox sağ olun, var olasın. Təşəkkürlər. Hər vaxtınız xeyir olsun, Salyandan mən sizi narahat edirəm, narahat etmişsiniz, mən hər dəfə söyləyirəm. Adım Mətanətdir, oğlum Şahinin bugün 14 yaşı tamam olur. Xaiş edirəm Türkandan bir mahnı onun şərəfinə. Çox sağ olun, əvvəlcədən yazılma. Burada Salyana da salamlar, Türkandan mahnılar istəyirlər. Elə bax, elə dediyim, öz yerinə düşür də, ad günüdürsə, bütün ad günü olanların şərəfinə, özəl günü olanların şərəfinə, Türkan Bərzadədən, qısa reklam fasiləsindən dərhal sonra papurilər səslənəcək ki, o papurilərin, belə deyəm, mən dinləmişəm, eşənliyindədir bu yaxınlarda, həqiqətən, və daha sonraki sənə o canlı ifaların, bugün də canlı ifalar istəyəcəyik səndən, müddət şəkildə istəyəcəyik. Onu söyləyim ki, bax, gün orta saatıdır, Türkan gəlib, istənilən vaxt mənim, istər axşam verişimdə, istər gün orta verişlərimdə gələndə müddət canlı ifa eləyir. Bu səs varsa, səhərə baxmır, gün ortaya baxmır, axşama baxmır. Valla, insanın deyir, ayağının altını qazmaq istəyən çox insanlar var. Amma bunu da nəzərinizə çatdırım ki, bu adi insanlar deyil. Bu elə bizim öz sənətdə... Yox, öz işimizdəndir. Öz sənətdə olan insanlardır və bilmirik ki, hər kəsin ruzusunu Allah verirdi ayrı-ayrılıqda. Təbii.
Yəni nə alıb verəcəkləri var deyirlər belə bir məsəl. Hər biriniz çörəyinizi qazanırsınız. Biz bir-birimizə dəstək olmalıyıq, kömək olmalıyıq. Ancaq baxıram, hər kəs bir-birini qırır, bir-birinin ətini didməyə çalışır. Və mən də ümumiyyətcə cavab vermirəm. Biraz bu son zamanlar çox hirsli idim, amma sonra fikirləşdim ki, ehtiyacı yoxdur. Onsuz da elə insanlar oxuya bilmədiklərinə görə reklamla, ancaq dava ilə reklam qazana bilərlər. Ona görə mən qalmaqalla gəlməmişəm və istəmirəm də ki, qalmaqal eləyim. Amma indi yeri gələndə cavablarını verə bilirəm də. Dilim var mənim. Özləmək gəncəliyəm, dilim də var. Yox, cavabı məqamında vermək lazımdır. Cavab verməsən sonra deyirlər ki, sənin dilin yoxdur. Amma dilimiz də var, mahnılarımız da var. Populyərlə qayıdacaq reklamlardan sonra. Thank you.
sənə qurban, sol gözüm mənə bəsdi, sağ gözüm sənə qurban, sol gözüm mənə bəsdi, sağ gözüm sənə qurban. Təşəkkürlər Türkan Vəlizadədən papurilər səsləndi ki, o papurilərə mən tam əminəm ki, bizim tamaşaçılarımız da ekran qarşısında rəqs edə bildilər. Çünki özəl günləri olanlar da var. Ay maşallah, SMS-lər də var ki, yazırlar. Salam Mikayıl müəllim, qonaqlarınızı salamlayıram, verişiniz xeyirli olsun. Sizi yenidən efirdə görürük, çox sevinirik. Hər gün verişinizi izləyirik. Mənim adımdan Türkana salamlar söylüyün. Bizim fəxrimizdir, Qazaq elindən yazıblar bunu. Salam, salam, xoş gördük. Salam Mikayıl bəy, Göyçaydan izləyirəm sizi, Türkan xanımın fanatı Nərmindir, salamı çatdırın, xahiş edirəm yazıblar. Salam, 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 Göyçaya salam deyirəm, bütün Azərbaycan bölgələrinə, şəhərlərinə salamlarımızı çatdırırıq. Nə oldu yenə? Nəsə, orada mən belə gördüm, Ləman yazılıb. Hə, görürsən. Hə, öcə görmüşsən. Gördüməli gözləyirsən. Dedim nəsə yazılıb. Aha, yazılıb. Samana baxı. Salam Ləman xanımı, hər zaman dəvət edin. Öpürəm Ləmanım səni. Gəncədən yazıram, adım Arzumdur. Arzum, öpürəm səni. Yəqin bizi istəyənlər. Əlbəttə ki, istəməyən yazar ki. Aha. Gəncədə bizi sevənlər çoxdur. Salam Mikayıl müəllimə, hər vaxtınız xeyir olsun. Sizi və qonaqlarınızı salamlayıram. Tovuzdan sizə qucaq dolusu salamlar. Adımdan Türkanı salamlayın, xahiş edirəm. Təranə xanım yazıb bunu. Salamlar Təranə xanım, xoş gördük. Salam Mikayıl bəy, sizi Gədəbəydən salamlayırıq. Adım Zəminədir. Bugün mənim 54 oğlum Elvinin 35 yaşı tamam olur. Xahiş edirəm, siz təbrik edəsiniz. Şeirinizlə, qonaqlar da ifaları ilə baş üstə deyərik, ifalar edərlər. Hər vaxtınız xeyir olsun, tez-tez göndərməyin, oxuya bilir. Hər vaxtınız xeyir olsun, mən sizə Sankt Peterburqdan baxıram, adım Xəlildir, xahiş edirəm mənim adımdan Türkana deyin ki, biz onu çox sevirik. Bəli, Sankt Peterburqda həm yerlərimiz yazıblar. Hər vaxtınız xeyir olsun, Esma xanımdır, yəqin, ya Əsmadır eynə yazıblar, ya da bu cür yazıbsa, bu cür də oxuyuruq. Esmadır, mən də jurnalistəm, sizi dəstəkləyirəm, Mikayıl bəy şeirləriniz çox gözəldir. Türkan Vəlizadədən Ceyran manısı. Ceyranımı istəyiblər. İnşallah, olsa oxuyaram. Salam, qaziyəm, oğlum birinci sinifə. Rus sektoruna qəbul olub, onu verişdə təbrik edin. Ağayev Elşən Qarabağ qazisidir, oğlum da Ağazadə Ayxandır. Təbrik edirik. Təbrik edirik, özdə Rus sektoruna, görünəcə yazılır, Rus sektoruna qəbul olub. Allah var eləsin, Allah sağlasın. Salam, ərvatınız xeyir olsun, Gəncədən quzaq da olsun. Görürsən, yeri bazdırıq. Salam, ərvatınız xeyir olsun. Gəncədən quzaq da olsun salamlar. Ləman xanıma və Türkan xanıma. Hə, Türkan da var imiş. Türkan xanıma uğurlar. Gələcək günlərdə Ləman xanımı daha tez-tez görmək istəyirik. Gəncəmizin sevimlisi ifaları ilə, səhnə çıxışları ilə hər zaman şov yaradan Ləman Əliyeva. Şov yaradırsan. Sən indi növbəti mahnında şov yaratma. Belə deyək də, sözünüzü kəsəm üzülürsən. Gələn səfər efirə gələrəm, onda şov. İndi yox. O mahnı, o şovluq mahnı deyildi. Sən elə ki, şov çıxart da. Necə idim? Yuxu, hər yeri çıxı. Ancaq... Nə? Bəzlər gibi, yox. Şovunu qadan alım. Sən də vitamin C-dən, 5S-dən, B6 vurursan gedir, hə, yavaş-yavaş. Hissəliyirsən. İnşallah yeni bir mahnı ərsə gətiririk. Allahın izniyinə köhnə bir mahnıdır. Keçən səfər tükkanından, rəyimlə məsləhətləşdik. Köhnə bir mahnıdır, ona bir can gətiririk, nəfəs gətiririk, ondan sonra gələrik, orada şovunu edərik, amma qəşək bir şey edərik də. Amma növbəti mahnın indi nədir ki, onda şov çıxı? İndi oynaqdır da, indi ancaq oynaq, mən rəqs eləyəcəm, izləyicilərim deməyə baxacaq. Şovluq deyəndə, şovunu mən sizə indi gələndə deyərsiniz ki, Gəncədən Ləman xanım gəlib, hə, bax bu xanım da uşaq. İndi qaça-qaça gəldi, hə, də.
Qaşa-qaşa təngə nəfəs olmuşsan. Hə. Təngə nəfəs. O nə deməkdir? Sən bir yaxından göstərir. Reaksiya, yaxşı reaksiya var. Bir də göstər necə. Görüm necə məndəniz al. Ha, bu yaxşıdır ya. Məsələn reklamlar. Nə qədər qalıb reklamlara? Hə, hələ var. Reklamlara var. Odur ki mən bir neçə SMS-i də səsləndirim. Sonra təbii ki hər vaxtınız xeyir olsun. Zaqatala'dan salamlayırıq sizləri. Ülviyədir narahat edən. Narahat etmirsiniz. Mən xahiş edirəm. Yazanda narahat edirəm sözünü yazmayın. Xoşdur bizim üçün. Ülviyədir yazan Türkan Vəlizadə ürəyim, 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 ürəkləri də düzüb ard-arda Zaqatala'dan. Canım. Var olsunlar. Hər vaxtınız xeyir olsun. Salyandan sizi salamlayırıq. Arzu qızımın ad günüdür. Xahiş edirəm, təbrik edin. 10 yaşı tamam olur. Türkanı o qədər sevir ki, onu bir dəfə görsə, arzusuna çatar arzum yazır. Ürəkdən təbrik edirəm arzum qızımızı. Böyük qız olsun. İnşallah, məsələn, Salyanda toyda olanda. Yəni, görməyə nə var ki, həqiqətən deyirəm. Məsələn, bildiniz ki, Türkan Vəlizadə hansısa bir iş şənliyinə gəlib. Nə olar, arzunun əlindən tutun, amma yazmamışsınız Salyanın özü deyəsə kəl. Əslində, elə bir şeylərlə çox qarşılaşırıq. Yəni, biz getdiyimiz toylardan bir də görs başqa bir yerdən gəlirlər ki, uşaq görmək istəyir. Biz də böyük məmniyyətlə barımıza basırıq. Sən fanatlarını yığ başına. Hər vaxtınız xeyir olsun. Biz sizi İstanbuldan izləyirik. Əslən Masallıdanı xahiş edirəm. Balakəndən olan dostum Ormana burada salamlarımı yetirin. Türkan Vəlizadədən bir mahnı oxusun yazırlar. Var olun. Masallımız da gözəldir, Gəncəmiz də gözəldir. Azərbaycanımızın hər tərəfi gözəldir, amma İstanbuldan yazıblar. Bəli, var olsunlar. Hazırda, belə deyək də, reklamlardır. Reklamlardan sonra sənin o mahnılarından biri səslənəcək. Necə? Reklamları bir də elə deyək. Eybi yoxdur, indi yoxdur, yoxdur da. Reklamlar, reklamlar. Sürürüm, ayrılık sözüne göre üzülürüm. O zaman gözüne göre üzülürüm. Ben seni nesine göre üzülürüm.
Teşekkürler, teşekkürler. Laban Əliyevadan güzel bir ifanı dinledik. Ve SMS'leri okuyandan sonra bir SMS'i de okuyacağım ki, bizim musiqiçi kardeşlerimiz, hansı ki Orxan, elə onu okuyayım sonra. Orxan SMS yazıb ki, çox çox üzr istəyirəm, qardaşım, vallah məndən asılı olmayıb, evdə tək idim deyə yatıb qalmışam. Yox, uzaqdadır, o gələnə qədər veriliş bitəcək. Odur ki, sizə də, belə də, yəqin Orxan istəyib ki, biz görüşək sadəcə onlara. Təşəkkürlər gəldiyinizə görə, amma Orxan da, bu dil nikə nə deyirlər? Biz də bilmirəm, amma yəni zəngli saat da, yəni deyək ki, zəngli saat olsa daha yaxşı olar ki, məsələn, ötən dəfə... Əgər bizdə qalardı, bizimkilər yuxudan ayıldı, elə gözəl ayıldılar. Telefon, deyir o, bu dilniki bir vurur. Mama bir deyir, ata bir, ayıb ola bir deyanda durmuşam mən yuxudan. Bizdə yatsaydı, əslində onu yuxudan ayılda bilərdi. Hələ Cabiri demirəm. Cabir, yox, Cabir... Cabir dayanmadan yığır, deyirəm... Hə, elə bədim, yaxın qalmadı, Cabir dayanmadan, hə, məsuliyyətdir. Onsa xeyri yoxdur ki, telefon səhsizə atıb yətdir. Yazırlar, salam, ərbatınız xeyir, siz və qonaqlarınızı salamlayıram, Qobustandan narahat edirəm, narahat etmirsiniz. Türkan xanıma nişan üzü mahnısını istəyirəm, sizi çox sevirik, Türkan yazıblar. Can, Allah hər kəsi xoşbəxt eləsin, hə, nişan üzü mahnım var, onu da sevənlərə həsr eləmişəm. Salam, Ləman xanımı və Türkan xanımı salamlayırıq. Gəncədən Tural yazıb bunu. Salam olsun, teleməkanın bir növləri apar. Bax, tapşırmamışam, ha. Görürsən? Amma düz deyirlər. Aha. Salam olsun, teleməkanın bir növləri apası Mikail müəllimə. Daimi izləyiciniz Ağdaş rayonu Çardam kəndindən İsraildir. Yaxşıya yaxşı deyərlər. Qonaqlarınızı salamlayıram. Yaxşı ki varsınız. Qonaqlarınız da yaxşıdır yazıblar Ağdaşdan. Gör bacılar neyiniyir, görsən. Gör bacılar neyiniyir. Hələ bu bacıların açıqlaması var, bu bacıların özəyi nə bacıdır, onu deyəcəm. Bilirsən, mən çox vaxt xanım müğənnilərlə efirə niyə çıxmaq istəmirəm? Çünki çox vaxtı qalmaqal eləyirlər. Mən də o qalmaqaldan uzaq qaçıram. Məsəl üçün, Şəbnəm Qəhrəmanovada, Zeynəb xanımdır. Bunlardan başqa bir də sənətkarlar ola bilər. Yəni, mən belə efirə xanımlarla dəvət gedmirəm. Niyə? Yenə deyirəm, o qalmaqal, o dava mənlik deyil. Ona görə elə ən çox deyirəm ki, qoy kişilər olsun verilişdə. Amma bugün Ləmanla efirə gəlməyimin bir səbəbi var. Onu da açıqlayacam. Açıqlayacaqsan. Odur ki, SMS-ləri oxuyaq və açıqlama görək. Salam, Mikail bəy, Türkan xanımın fan səhifəsini işlətdiyi fanatıyam. Mənim adımdan sevgilərimi çatdırın, tutuya çox xaiş. Bütün fanlarımı öpürəm, bağırıma basıram. Nə yaxşı ki, varsınız. 60-70-dən çox fanlarımız var. Hələ mən tanımadıqlarım da var. Salam, Mikail bəy, sizi Tovuzdan salamlayırıq, qonaqlarınızı salamlayıram. Türkan xanıma çoxlu salam deyin və onu çox sevirəm. Turanə xanım yazıb. Salam, Türkana, Türkan xanımı çox sevirəm. Çox gözəl xanımdır. Moskvadan salamlar olsun. Mehdi yazıb bunu. Mehdi yazıb bunu. Və Orxan dayanmadan SMS yazır. Yazıb ki... Orxan bəkə, ay, Mikail, verilişin bitməyənə nə qədər vaxt qalıb? Gəlin Orxanı, belə deyək də, indi bilmirəm, ayağa duruyorsun. Görüntülü yığasın. Görüntülü, elə görüntülü yığıram Orxanı. Orxan, niyə belə hərəkət elədin? İldə bir dəfə efirə çıxıram, gələrdim də. İndi bilmirəm də, müsaiddir yoxsa yox. Yazıb ki, tamaşaçılardan çox üzr istəyirəm. Öz də hətta yazıb ki, biyabr oldum, yazıb ki, yatıb qaldığıma görə. İndi görüntülü yəqin müsait deyil deyə. Orxan, salam, hər vaxtın xeyir olsun. Canlı efirdəyik və canlı efirdə sənə səs göndərirəm WhatsApp vasitəsilə. Görüntülü yığdım, müsait olsan görüntülü danışaq. Və qəşəng şeirlər, mahnılar ifa eləyəcək. Yox, Orxan özü dünən... Amma indi şeir olmasa da mahnı ifa eləyək də. Orxanın... Yox, bir şey söyləyim. Orxan dünən öz səhifəsində də paylaşım etmişdi. Və musiqiçilərini də göndərdi ki, orada canlı bir şeylər eləyəcək. Ay, Mikail, mən bu arada Ruslan, Müşviqabad, hə?
Allah rəhmət eləsin. Gedibdir. Başsağlığı verirəm efir vasitəsilə və ona Allahdan səbir diləyirəm. Anasının yerinə Allah cənnət eləsin deyirəm. Amin. Amin. Və diqqət, diqqət. Əslində mən bilirəm. Amma tamaşaçılarımız indi bilməlidirlər ki, İlk dəfə sənin efirində açıqlayıram. Buyur. Bəlkə deməyim. Yo, məncə de. Sən deməsən mən deyəsən. Ləmanla efirə çıxmağımın səbəbi Öygey bacı olmağımızdır. Türkan Vəlizadə ata tərəfdən Öygey bacımdır. Aha, Öygey bacındır. Ləman sənin Öygey bacındır ata tərəfdən. Bəli. Və bunu açıqlamasını... Ana ayrı, atalarımız ayrıdır. Ana ayrı, ata bir. Əslində heç mən bunu açıqlamasını vermək istəmirdim. Elə ilk olaraq da sənin verilişində verdim ki, Öygey bacım Ləmandır. Aha, deməli... Aa, bəlkə oxşuyuruq. Oxşarığınızı deyə bilmərəm, bir şey söyləyeyim. Mən elə Öygey bacılar görmüşəm ki, yəni bir-birinlə düşməndilər. Amma bizdə elə bir şey olmuyubdur. Biz mehriban bacılardan. Neçə illər gizlətmişik, amma belə bir şeylər olmayıbdır. Olsun, o da mənim doğmamdır. Yox, doğma kimi davranırsınız bir-birinizə, amma Türkan Vəlizadə və Ləman Əliyeva ata bir, ana ayrı bacıdırlar. Bacılar, ay bacılar. Ekskluziv olaraq bu günləri açıqlandı. Mən əslində bilirdim. Onu da bilirdim ki, araqlayıb, soraqlayıb tapacaqlar. Hə, ona görə elə indidən özüm deyim ki, qoy bilsinlər. Bəlkə də buradan atam inciyəcək məndən. Bəlkə də anam. Anam olsa 2 dəqiqə bir məndən necə danışmırıq. Elə, daha deyirəm, ayağımın altında ölüm deyəndə də deyir ki, dur buradan, zəhmət olma. Amma bundan sonra... Amma bilirəm ki, yəni bundan sonra belə Ləmanı mənim yanımda görəcəksiniz, mənim də Ləmanı yanında. Bəli. Və biz efirlərdə də, toylarda da hətta duet oxuya bilərik. Amma bir-birinizin evinə gedib gəlirsiniz. Bəli. Gedib gəlirik. Mən Gəncəyə, yəni toylarda olduğum zaman gedirəm. Belə, amma yəni çox vaxt imkan olmur. İndi deyirəm, Gəncədən təzə ev almışıq. Çox mübarək. Gəncədən remont gedir orada. İnşallah ki, bitsin. Mikail, çəkilişə səni çağıracam. İnşallah. Həm İnşallah. Də qonaq çağıracam. Bu məqamda bir bacılar manası səslənsəydi dayı. Bacılar, ay, bacılar. Ögəy olan bacılar. Aha, amma yəni doğma kimi davranırsın birbirinizə. Amma dünya çox qısadır, fanidir. Ona görə də... Bir-birinizin qədrimizi bilməyək lazımdır. Bəli. Doğma bacılar var ki, heç bir-birinə yanmırlar. Qoy elə biz belə olaq, amma yaxşıyıq. Mehriban olaq. Bacı-bacı. Bacı-bacı. Növbəti bir mahnını eşidəcək Türkan Vəlizadədən və sonra Orxanın sonra yazdığı SMS-ləri oxuyacaq. Canlı da oxuyaq. Canlı istəyirsən ifa eləyəsən. Buyur, canlı, vaxtımız var. Varsa, mələyi səsləndirək, sonra qəşən canlı oxuyaq. Hə, öncə mələk mansı səsləndirək, daha sonra canlı. Sonra da geçən canlı. Canlı. Buyur, mələk mansı səslənəcək Türkan Vəlizadədən. Gülden
Söylədin, bəli, söylədik. İfa zamanı Orxan elə evdən görüntülü yığmışdı deyə biz də Orxanı indi görüntülü... Adamın üstündə Allah var, gözbaşı şiş idi. Yığaq və Orxanı... Bəs nə, bu qədər cəmatı yığmışsan bura yazıq uşaqlar, gəliblər həvəslə. Əziyyət çəkiblər, musiqiçilər. Nə səriyyatı qala bilərsən? Aha, Orxanı salam, sabahın xeyir olsun Orxan. Salamlayıram oradakı qonaqları da. Mən özüm bilirsən, heç vaxt məsliyyət istəyirəm adam da öyrə. Hətta verilişin anonsunu da paylaşmışdım. Sadəcə olaraq insan halında, yorğunçuluqdan da yatıb qalmışam. Çox çox üzr istəyirəm səndən də, tamaşaçılardan da, qonaqlarımızdan da. Var ol, inşallah. Gələn dəfə bir gün qabaq səni qonaq çağıracam. Elə bərabər bizdə yaxşı yeyərik, içərik, səhərsi bərabər efirə gələrik. İnşallah. Öfrəm. Dostum sən, qardaşım sən, valla yorğunsuzdan olub yatıb qalmışam. Eşq olsun bir daha və yorğunsuluq olmasın söyləyirik. Orxan Lökmatanlı idi canlı bağlantıda, bizim canlı görüntü ilə zəng etmişdik. Zamanımız var, nə qədər qalırsa o zamanımızda, varsa zamanımız. Mən istəyirəm sponsorlarımız haqqında bir daha məlumat verim. Daha sonra davam edəcəyik. Sponsorlarımızdan xüsusi sponsorumuz olan Sasna şirkətinə dərin təşəkkürlərimi bildirmək istəyirəm. Sasna bir Azərbaycan brendidir və Sasnada parket, laminat, MDF, fanera, pol tahtası, İstehsalı var ki, həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə həm topdan, həm də pərakəndə satış edə bilir. 055-244-3164, 070-353-5327 nömrəsi aktivdir. Əlaqə saxlayın. Digər sponsorumuz Yovşan Klinikasıdır ki, Cənubumuzun tam mərkəzində Biləsivan şəhəri İdər Əliyev prospekti 303 ünvanında yerləşir Yovşan Klinikası və Yovşan Klinikasında ən yüksək səviyyəli Olympus 170 aparatı ilə unikal gastrokolon əməliyyatı, yəni mədə və bağırsağın bütün şöbələrinə zodla baxmaq mümkündür. Həkim gastroenterolog Rəşad Xamedov tərəfindən icra olunur və uzun illər Rəşad Xamedov Türkiyənin Gülhanə Hərbi Tibb Akademiyasında çalışmış uzmandır. Təşəkkürlər. Yovşan Klinikasından 055-558-08-09 nömrəsi aktivdir. Mən Mikailin adına yaxınlaşanlara xüsusi endirimlər olacaq. SMS-ləri oxuyacaq bu məqamda. Yazılar, salam Gəncənin divası olan Ləman. Aha, diva. Olsun. Salam Mikail bəy, necəsiniz? Sizin musiqiçilərimizi Ləman xanımı və Türkan xanımı salamlayıram. Naxçıvandan polis veteranı və 1-ci Qarabağ müharibəsi veteranı Heydər Əli oğlu yazır. Allah can sağlığı versin, təşəkkür edirik. Salam, hər vaxtınız xeyir. Adım Günaydı, sizi Qəbələdən salamlayıram. Türkan xanımı çox istəyirəm. Ondan mənim atam mahnısını oxumasını xahiş edirəm. Hiç atam mahnısını oxumuram. Vaxt olsa oxuyaram onda. Oxuyarsan. Salam Türkan xanıma. Fanatı Gülkadan salam deyin, ürək şəkildə göndərir. Salam olsun Mikail müəllim, salamlayıram Türkan xanımı, mən onun fanatıyam, Gəncədən yazıram, yazıblar. Salam Mikail bəy, Gəncədən Lalə sizə yazır, Gəncənin bir nömrəli müğənnisi Ləman xanıma salam deyirəm, yazıblar. Valla gün olacaq ki, Ləman doğrudan da çox tanınmış müğənnilərdən biri olacaq. Salam, hər vaxtınız xeyir olsun. Lənkəranla sizinlə rahat edirik. Adım Aynurdur. Hər kəs Türkanı sevə bilər, amma mənim qədər yox. Xahiş edirəm, səsləndirin. Əslində eşitsəydim onu, heç belə şaşırmazdım. Elə biləm, deyə Türkanı hamı sevə bilər, amma mən sevmirəm. Yox, yazır ki, mənim qədər sevə. Aynur Lənkərandan. Salam, hər vaxtınız xeyir olsun. Sizə Neftçaladan tamaşa edirik. Adım Rəcəbdir. Qızım Vüsaləyə Vüsalə deyəndə inciyir, deyir mənə Türkan deyin. Türkanı çox sevir, yazıb. Var olsunlar hər biri. Maşallah, SMS-lərin hamısını oxuyası olsa, vaxt çatmayacaq. Odur ki, üzrlə hesab eləsinlər. Bacardıq qədər SMS-lərdən səsləndirəcəyik. Amma Türkan, canlı ifa. Canlı ifa ilə davam edəyək. Daha sonra o söylədiyin o ata mahnısı da olacaq. Digər mahnılarda səslənəcək vaxtımız var. Canlı ifa mən kamertanına rica eləyəcəm. Eləcə də siz də müşahidə edin. Gəlmişsiniz, xoş gəlmişsiniz.
Buyurun, buyurun. Türkan, buyur Ezzi. Yine hicran, ayrılık nece geldi bizden habersiz. Gel, yandım ama değirdin ki yaşayan ilmersen bensin. Ayrılık nəğməsin çalır gecələrin pıçıltısından. Qəlbim odlarda alışıb yanır yer ilə göyün arasında. Unudum səni, mən də rahatlaşım, sən də rahatlaş. Mən səni yox sayım, sən də ki məni. Mən də rahatlaşım, sən də rahatlaş. Bizi bağlayan ip incədən incə, qırılsa düşəcək hərə bir küncə. Bu işin çarəsi tək budur məncə, mən ölüm, sən yaşa gözlərində yaş. Mən də rahatlaşım, sən də rahatlaş. Bilirəm, bilirəm qoymuşam üz ürəyində. Dözülməz olsa da döz ürəyində.
Bu eşqi dəfn edib öz ürəyində altına bir daş qoy, üstünə bir daş. Mən də rahatlaşım, sən də rahatlaş. Kömək elə mənə, kömək elə mənə, unudum səni. Hikmətini bilmək olmur nə
matam. Dərdimin dəvasıdır, qəlbimin səfasıdır, dilimin duasıdır mənim atam. Səs desəm səs eləyər, can əziz qızım deyər, varlığın bəs eləyər mənim atam. Atam həyatımdır, qolum qanadımdır, bir şirin canım var yolunda fədadır. Atam həyatımdır, qolum qanadımdır, bir şirin canım var yolunda fədadır. Ataların canın sağ eləsin, keçənlərə amin, rəhmət, amin, qalanlara amin, can amin, sağlığı versin, söylüyürük. Və bugün də Türkan Vəlizadə eyni zamanda onun ögəy bacısı, özlərinə doğma olan atalarını salamlayırlar, elə analarını da salamlayırlar. Salamlayırıq, əllərindən öpürük. Doğrudan mənim atam çox gözəl insandır, anam da. Allah can sağlığı. Və Ləmanın anası da çox gözəl insandır. Ona görə yaşasın valideynlərimiz. Amin. Allah can sağlığı versin. Amin. Söyləyirik və SMS-lərə nəzər yetirirəm. Burada çox gözəl SMS-lər var. Deməli yazırlar ki, Mikayıl müəllim, həqiqətən tam səmimi deyirəm, aparıcıların içində siz birincisiniz. Sizin olduğunuz hər bir veriliş çox baxımlı olur. Sizə baxıb çox böyük zövq alırıq. Təşəkkürlər. Salam Mikayıl müəllim, qonaqlarını salam deyirəm. Türkan xanımı xüsusilə Nəsirli Ramin yazıb Cəllabad rayonundan. Salam Mikayıl bəy, sizi Ağzəbədinin Köyük kəndindən təbib salamlayır. Mənim qardaşım SMS-i oxuyun, xahiş edirəm. Mənim qardaşım sizi çox sevir. Gözləri görmür, amma sizi dinləyir hər gün. Can, Allahdan ona var şəfa olsun, diləyirəm, var olsun. Şəfalar diləyirik. Hər vaxtınız xeyir, Göysaydan yazıram Türkan xanımın. Fanatıyam, ürəyimdir, dəlilər mahnısı oxusun yazıblar. Biz elə dəlilərin içində yaşayırıq. Hə, varım deyiləm. Var, var. Onları əsr edirəm sən, yoxsa. Eyni zamanda, salam hər vaxtınız xeyir olsun. Gürdistandan atəşli salamlar olsun. Türkan xanıma söyləyin ki, bizlər də onu çox sevirik. Qasım yazıb, Gürdistandan var olsunlar. Hər vaxtınız xeyir olsun, Mikayıl müəllim. Sizləri çox sevirik, sizə həmişə baxırıq. Maşdağadan Firdosidir yazan, xahiş edirəm Türkana deyin, Ceyran oxusun yazıb. Ceyran oxusun yazıb. Aha. Hər vaxtınız xeyir olsun.
sazdı, sözdü Qazaq elindən salamlayırıq sizi. Nədir adı? Göyüş yazıb. Yəqin adı ilə Göyüş. Göyüş, aha nöqtə qoyub, yəqin adıdır. Aha, əlbəttə ki, burdan Qazaxa da salamlar olsun. Qonaqlarınızı salamlayıram, Neftçaladan yazıram, adım Cəvahirdir. Xahiş edirəm, SMS-imi oxuyun, nə gözəl qonaqlar dəvət etmişsiniz. Türkan ürəyimdir, yazıb. Çox sağ olun. Və bu artıq neçənci SMS-dir ki, Ceyran vurğulayırlar. İstəyirlərsə, səslənir. Türkan da buyurur mərkəzə. Bəli. Ceyranım. Buyur, buyur. Sənə qurbandı canım, Ceyranım. Ceyranım, Ceyranım, Ceyranım. Sənə qurbandı canım, Ceyranım. Ceyranım, Ceyranım, Ceyranım. Alışıb yandı canım, Ceyranım. Bravo, bravo və necə? Bu mikrofondan oxudum, baxdım ki, artıq
Yo, mikrofonla oxudun əladır da. Kanal S-in. Kanal S bizim biz sizdə çox doğma kanalımızdır. Bəli. Və mən bilirəm ki, Rəşad müəllim o qədər əziyyət çəkib ki, bu kanal belə yerə, bu səviyyəyə gəlib çatsın. Və biz buna inanırdıq. Maşallah olsun, hər zamanda yanınızdayıq. Eşk olsun. Reklamlar, reklamlardan sonra buradayıq. Bəli, qısa fasilədən sonra yenə buradayıq Kanal S-dəyi, Doğma Kanal S-də. Bu məqamda mən sizlərlə sağollaşacağam, dəyərli tamaşaçılar. Amma verilişimizin yekunu deyil, yekunda Türkanımızdan yenə gözəl bir ifanı dinləyəcək. Yəni, sizdən ifanı istəyiblər. Ona görə də yəni, təklif var. Odur ki, sizdən səslənəcək. Mən ansambla yetinə dəyərli təşəkkür edirəm. Orxan gəlmədi, solo konsert idi. Bu arada üzr istəyirəm. Buyurun. Etibar başda olmaqla dəyərli musiqçilərimizə çox təşəkkürümü bildirirəm. Nəinki Orxan, bizi ilə də bir yerdə çalışan musiqçilərdir, öz sözlərini demiş musiqçilərdir. Hər biri əziyyət çəkib səhər-səhər gəliblər. Çox minnətdarıq, təşəkkür edirik. Hər zaman gözəl günlərdə görüşək deyirik. Amin və Kamertan bizlərlə bərabər idi və eləcə də bizim dəyərli musiqiçi dostlarımız. Adınız necə? Sizdə kitara da? Niyaz. Etimadı bilirəm. Etimadla biz verilişlərdə çox görüşmüşük. Qarmon ifaçımız Rövşən. Ramin buradadır. Hüseyin buradadır. Və Skripkada? Manaf da buradadır. Həşimov Manaf. Var olun. Təşəkkürlər qardaşlarım. Və bu günlərdə bizlərlə bərabər oldu. Canlı ifaları da gözəl müşahidə etdiniz. Eyni zamanda Orxan Lökmətanını belə deyək, bir SMS də yazıb ki, inşallah gələn dəfə deyil, axşamdan gələcəm və bərabər səhər tezlərinə gələr. Olsun Orxan, olsun. Yəni, necə? İnanmıyorum. Yox, yox. Mən Orxanla ilk dəfə tanış deyirəm ki, Orxanla 20 ilə yaxındır mən tanışam. Orxan çox məsuliyyətlidir. Məsuliyyətlidir, indi olub. Olan şeydir. İnsandır da, hə. Bəli, ola bilər. Ya da ləman ayağı düşmədi. Sən neçə razmıyordu? Neçə ölçüdür? Ölçüsü nə qədərdir? Ləman, ləman. Ləman, təşəkkürlər. Çox sağ ol, var ol. Və Gəncədən birbaşa gəldin. Və burada da açıqlama verdiniz ki, əslində mənim ögəy bacı olduğunuzla bağlı, amma bugün tam özünüz açıqladınız. Türkan, əzim, təşəkkürlər, var ol. Mən belə söyləyim də, hansı yerdə oluramsa olum, bir zəngimə Türkan hər zaman baş üstə deyib, başın var olsun, başın uzu olsun, məkanın fərqi yoxdur. Amma bugün nə gözəl ki, Kanal S-dəyəm, nə gözəl ki, düzgünüm Vandayam. Nə gözəl ki, bax, bu cür kollektivindən çalışıram və Türkan da artıq ikinci dəfədir ki, burada qonaqdır. İnşallah yeni mahnımız olsun, hazırlanır. Yeni mahnı ilə, şov ilə gələcəm. Və sən mənim ən yaxşı, ən yaxın, ən dürüst dostumsan və uğurlar arzuluyuram. Mən də hər zaman sənin yanındayım. Sevinirəm uğurlarına, daha da böyük-böyük zirvələrdə olmaq arzuluyuram. Ləmana doğurlar arzuluyuram. Gəncəlidir, gəncəliyik. Və fikirləşirəm ki, daha gözəl olacaq. Və mən olan efirlərin çoxunda Ləmanı da görəcək tamaşaçılarım. İnşallah, inşallah. Çox sağ ol, ay Mikail, bu şəraiti yaratdığına görə. Təşəkkürlər. Sözünü verir, minnətdarım. Bir gözəl ifa ilə yekunlaşdıracaq Türkan Bəlizadədən növbəti bir ifa. Sağ olun, salamat qalın. Gözlərindən, o dəli sözlərindən dünyada yoxdur. Sevirəm dərindən, gəl tut əllərindən, bizim bu sevgidən dünyada yoxdur. Sənin o bal dilindən, o qara gözlərindən, o dəli sözlərindən dünyada yoxdur. Sevirəm dərindən, gəl tut əllərindən, bizim bu sevgidən dünyada yoxdur.
nəfəslərindən, o dəli sözlərindən dünyada yoxdur. Sevirəm dərindən, gəl tut əllərindən, bizim bu sevgidən dünyada yoxdur. Sənin o bal dilindən, o qara gözlərindən, o dəli sözlərindən dünyada yoxdur. Sevirəm dərindən, gəl tut əllərindən, bizim bu sevgidən dünyada yoxdur. Sevginin yolunda dəli olmuşam, fikrimdə xəyalımda yalnız odur. Görə bilsəydim onu çox darıxmışam. Ey ağlama başla dolanım, gəl yanıma başına dolanım. Sənin o bal dilindən, o qara gözlərindən, o dəli sözlərindən dünyada yoxdur. Sevirəm dərindən, gəl tut əllərindən, bizim bu sevgidən dünyada yoxdur. Sənin o bal dilindən, o qara gözlərindən, o dəli sözlərindən dünyada yoxdur. Sevirəm dərindən, gəl tut əllərindən, bizim bu sevgidən dünyada yoxdur. Beş gün Mikayılla verilişini Sosna İstehsal Toptan Satış Qapalı Səhimdar Cəmiyyəti və Yovşan Klinikasının sponsorluğu ilə izlədiniz.